Adım Rustam Fütyarbey. Data Okul Mərkəzində Visual Effect Yunasında okuyam. Data nəttim, Ekem Aytta'dan data. Yaxşı şu data bart gör, kompüter nələri qızqasan dedi. Sonra data nətərləri. Şu damadaşlarım əmməsi zor. Birgə iş yaşamız, birgə işliyimiz. Dərslər yaxşı, öz vaxtında əmməsi cayında ötədi. Şu gələcəkdə maksatımız öz yonasımızdan daramat tapız. Öz yonasımızda axır nəcə barır. Əvvəl bokslara barır edin. Hazıram yonasıda nə təniz? Boks, futbol. Boş vaxtında futbol nələ oynatdıramız. Data gəlişsəldi. Telegram, Instagramdan güzət barımız. YouTube. Öz, yəni datadakı yonasını nələni görüb şöyrə gəvədik. Zor atmosferi əmməlisə zor. Əməlisə öz yonasında, əməlisə cayında ötədi. Farkı öz videoda görgən başqa, belə gəlib, görgən başqa.